əsas tələbim mənim həyat yoldaşıma qarşı hər gün, hər gün onu döyürlər, işgəncə verirlər. Baxmayaraq ki, o yaşlı qadındır, dekabrın 21-ci ilə onun 60 yaşı olacaq, o xəstədir. O 6 dəfə deməli son illər ərzində gedəyə əməliyyatı aparılıb ona qarşı. Onda diabet var. Bu çox pis xəstəlik, özünüz də bilirsiniz. Əsas odur ki, proses gedir. Misal üçün, vaxtı ilə yazdadır, hökumət qazetində də yazıblar ki, 2013-cü ildə ki, biz Almaniyada getmişik, onun gözlə bağlı əməliyyat keçirilir. Bax, o proses həqiqətən bu əməliyyat keçirilir. Və indi gözə də təsir edirik. Yəni, Leyla xanımın yaxşı vəziyyətdə onu misal üçün hansı bir hospitalə aparsalar da, indi müalicə başlasalar da, o seralını ən azı 2-3 ərzində ağır vəziyyətdə qalacaq. Çorab ola bilər, vəziyyət pisdir. Deməli, o azad olunmalıdır, təcrübə olunmalıdır. Ona görə mənim tələbim aclıqla bağlı idi ki, mütləq azadlığa o çıxmalıdır. Çünki söhbət nədən gedir? Mən həftə deyim ki, mən hazıram, mən gipnoton 3-cü qrup. Dünən məndə gipnotonistik krizidir, Fətlixanda. 234-də idi, mənə gəlib səhərə kimi yata bilmədim. Amma bilirsiniz, hipertonik bir şeydir ki, mən indi də ölə bilərəm infarktdan. Amma 10 ildən sonra. Yəni, bu Allahın işidir. Özümə yaxşı baxsam, onun dəcəti isə Allah pisdir. Bura baxın, xayiş edir. Yəni, onun dəcəti mənimkidən 1000 qat yox, 1000 qat pisdir. Mən hələ demirəm ki, Azərbaycanda çox danışırlar milli dəyərlərdən. Ay, biz humanistlikdən danışırlar. Da bilmə, nədən danışırlar. Söhbət gedir yaşlı, xəstə qadından. Əlbəttə ki, onu azadlığa mütlə buraxmaq lazımdır ki, heç olsa o, ona gəlir ki, o axır xəstədir. Arif bəy, sizin tələbiniz yerinə getirilmədi. Bunun sonunda atmaq istəyirmədi. Həm də ki, nəzər alın ki, sizi ölkədən kənara buraxmışlar. Məhkəmə qərarı qərarıdır. Mənim bir dənə silahım var, mənim dilim. Mən susam deyim. Ayşə Beyim xanım, indi necə qarşıladınız bu qərarı? Halda bir müsələ salınız içəridə oynayan deyil. Söhbət edəcəyik. Əvvələsə, birinci dəqiqəsindən əli bizlərdə o... Çünki o inanmır ki, onu azadlığa buraxacaqlar. İş ondadır ki, onu deməli, qadın koloniya. Orada isə vəziyyət həddincə pisdir. O özü xəstədir. Yəni, nə qədər yaşayacaq? Çünki mən yenə dedik ki, bir şey siz başa düşməlisiniz. Hətta bir gün onu qalın ki, Almaniya apardılar. Ən yaşlı xəstəxanaya ən az 2 il vaxt lazım olacaq ona ki, o gəlsin. Heç olmazsa nisbətən vəziyyətinə. Çünki onda diabet. Çünki onda... Yo. Sizdə... Daş var. Yəni, və yada salsaq ki, son 6 dəfə gələk əməliyyat aparılır. Qarın yarısı yoxdur. Belə adamı saxlamaq kolonda, siz gelin heç olsa baxın qadınların kolonu. Ağır vəziyyətdədir. Yəni, onu faktik ki, ölümə göndərirlər. Mən susmalıyam. Mən nə kişiyəm bundan sonra? Əlbəttə ki, susmadım. Və mən dünən də demişəm və azlıqla, mən azlıq elan edirəm deyə, mən dedim ki, mən 37 il ərzində yaşamışam xanımla. Mən onu satan deyiləm ki, mənim burası azadığa, onu isə ölümə göndər. Mən susan deyiləm. Mən hətta dedim ki, tərsinə olsun. Məni göndərsələr qalına, onu bıraxsınlar. Mən bunu tələb edirdim ki, belə olsun. Çünki əgər biz Azərbaycanlıyıq, İslamdan danışırıq, dəyərlərdən danışırıqsa, ilk növbədə qadınlara hörmətlə yanaşmalıyıq. Özümüzdə burada söhbət cavan qadınının söhbət getmir. Qaldı 60 yaş, 60 yaş. Arif bəy, bu ithamlar və məhkəmə hökmü barədə istəyirik fikirlər bilər. Necə qiymətlədir sizə qarşı ithamları və Leylə xanımlar? Hökmü, ithamları. Deyilirsiniz, belə deyək ki. Sizlə deyil, bizlə. Bizlə bizə baxın. Xaricə minarəm, mani olmaq. Deməli belədir. İstisnaq, haçan məni həbs etdilər, mən müstəntiq soruşdu ki, niyə sən imtina edirsən? Mən axa heç bir onların suallarına cavab verməmişəm, heç bir sənədə qoş etməmişəm. Hətta sənəd də verirdilər ki, bəs məxfi xarakter daşıyır. Yəni, nədən söhbət gedirdi? Mən heç mən dedim, yox, onu da heç bu, heç bir sənədə. Sonra haçan gəlib yanıma soruşdu ki, niyə? Mən dedim ki, əgər biz Almaniyada olsaydık və bizim söhbət gedərdi
onların o məhkəmə sistemində mən başa düşərdim, ləzzətlə cavab verərdim. Amma mən bilirəm ki, sifarişlə həbs olundu. Mən gözəl bilirəm ki, sən heç bir rol oynamırsan, Yaqub Məmmədov sözünü demişsən, sən peşqasan. Sənə dedilər ki, həbs elə, sən həbs elədin. Özdə, mən dedim ki, Azərbaycan demokratik ölkə olsaydı, o bütün bizə qarşı ittihamlar biz sardan götürüblər. Yeni Azərbaycan qazetindən, Səs qazetindən, o qazetlər məndə var, mən tələbələrlə çıxış edəndə, xarica gedəndə göstərirdim. Kepaq, Arif Yunusov, Leyla Yunusov, ermənilərə satılıb. Hamısını deyib ki, siz götürmüşsünüz mənbəni göstərməməsiniz. Və demokratik ölkədə yeni Azərbaycan, digər qazetlər, redaktorlar sizi məhkəmə verərdir ki, siz onların məlumatı, bu istintaq deyil, bu sifarişdir. Ondan sonra hər şey kəsilib. Bir-iki dəfə də gəlib, mən dedim ki, mən qol çəkmirəm. Çünki Azərbaycanda bu məhkəmə deyil. Bu sifarişli xarakterdə fikir verin, necə gedirdi proses. Sifarişli xarakter daşıyırdı. Arif bəy, siz orada işkəncə verirlər imkəndə. Nəticə hökmlə bağlı fikirlərini öyrənəcək. Sizlərə göndərdim. Orada yox, işkəncə yox idi. Bilirsiniz, MTN-də qalmaq. Axı, mən Adinoşnik kamerə. Siz bilirsiniz, nə demək ki, o çox çətin. Yəni, o psixoloji baxımdan təsir. Çünki, misal üçün, mən faktiki 15 ay ərzində mənim xəbərim yoxdur, bir dünyada nə var, nə yox. Mənim xəbərim yoxdur, yoldaşım vəziyyəti necədir. Mənim xəbərim yoxdur, mənim qızım vəziyyəti necədir. Çünki, bu isə yəni, ən pis təsir edən bəs bu faktordur. Yadda da siz, onlar cavandılar, bəlkə, bilmirlər, Tofiq Qasımov yada salan. Onu həbs edəndə biz hesab edirik ki, ona qarşı işgəncələr veriblər MTN-də o vaxt. Mən indi başa düşdüm ki, yox, onda bilirsiniz, o sən səhərdən aşama gündüz hələ nisbətən ora-bura gedirsən, fikirlərin biraz ayrı yerdədir. Axşamlar ən çətinlik axşamlarıdır. Xaçan sən fikirləşirdin, ay mənim yoldaşım, sən nə kişisən ki, sən müdafiq. Bax, onda təzyiqin başladı qalxmağa və mən başa düşdüm ki, dəli oluram. Və nəsə etməliyim, yəni ən pis, bilirsiniz, kim yaxşı, kimin üçün yaxşıdır MTN, dindarlar. Çünki onlar hesab edirlər ki, burada əzəb biz çəkirik Allah yolun naminə. Mən ki, onlar üçün deyirəm ki, sən bunu mən aliməm, mən həmişə yazmalıyam nəsə. Yazmayan da mənim üçün çətin bilir, Tofiq Qasımov ona görə başa düşdüm. Siz hökmünüzü yaza bilərdiniz mi orada? Ha? Hökmünüzü qiymətlənirsiniz, Andrey. Bugün hökmünüz. Yo, bugün qərar edildi. Əvvələn birincisi. Mən əvvəlcədən dedim ki, bu sifarişdir. Bizim heç bir günahımız yoxdur. Hamısı saxta xarakter daşıyırdı. Və əlbəttə ki, mən bununla razı deyiləm. Üstəlik, məndə indi çağırıblar ki, Bakıdan kənara çıxmaq. Hə, mən də sizə deyim ki, indi bilirsiniz, mənim gecə həbs ediblər. Polis bölməsində yazıblar ki, mən deməli, rayonun sərhədləri pozmuşam. Mən soruşdum ki, nə rayon? Akasi Nizami Kəsi, Yasamalla, Sabayov. Dedim, bu nə deməkdir ki? Mən tükana gedəndə, kölə alanda mən deməli sərhədi keçmişəm. O da bir dənə köpəpə qoyun, cəmiyyət insanlardan vergiləri götürürlər. Belə dedim, yəni heç bacarmırlar yazmağa. Dedim ki, bacarmırsınız, verin mənə, mən yazım. Ona görə... Arif bəy, əvvəl səhv edəmirəm, siz keçən ilin 29, iyulun 29-da Leyla xanımı həbs edən gün sizin barəvizdə başqa yerə getmək haqqında yoxsa hə, bu idi. İltizam tədbiri seçmişlər. İntizam, sonra nə baş verdi ki, bir həftənin içində bu qərarı dəyişib həbs eləmək qərarı verdilər? Yəni, ola bilər ki, formal olaraq belə olsun ki, siz bir rayondan başqa rayon ərazisinə keçmişsiniz. Yox. İş ondadır ki, mən susmurdum. Mən çıxış edirdim. Mən bir neçə dəfə müsahibə vermişim xaricə. Üstəlik yazıdadır, bizim evimizdə tədbir keçiririk. Xadicə xanım da idi orada, çoxları orada idi. Rəsul Cəfərov orada yadınlar. Hə, sağ ol. Bax, o idi əsas səbəb. Çünki mənə açıq şəkildə bildirdilər ki, hə, nə oldu? Bax, qərar gəldi ki, ona görə səni həbs etdilər. Kim dedi onu? Müstəntiq. Adından yapamıyoruz neydi? Lemberanski. Bu müddətdə qızınızla hər hansı bir telefon danışığınız? Mən heç kimlə. Mən yalnız indi bu da məhkəmədə yoldaşımla görüşürüm. Və salam, qızımın yalnız mən deyim sizə, 3 ya 4 gün öncə, mən şeydə idim axı,
Tip mərkəzində. Orada televizor qoyublar. Nəhayət ki, mən, məsəl, və mən orada gördüm öz qızımı. Yalnız indi, deməli, məni həbs elədirdi avqustun 5-də. Pardon, 16 aydan sonra mən öz qızımı görmüşəm televizor vasitəsilə. Belə isə, telefon yoxdur, başa düşür, MTN o qapalı bir şeydir. Ona görə ən çətinlik budur. Arif bəy, ağır cinayətlər məhkəməsində ilk prosesimiz olanda bizim hamı Leyla xanımı görüb çox təəccübləndi. Çünki həddindən artıq çox dəyişmişdi. Və onun əzabları, səhhətindəki problemlər onun xarici görünüşündən elə hiss olunurdu. Siz onu ilk elə görəndə necə qarşıladınız? Yəni siz o fərqi, yəqin ki, bizdən də daha çox görmüş olarsınız. Və bu proseslərdə də Leyla xanım həmişə yəni bizim tanıdığımız çoxlarının cəmiyyətdə tanıdığı, yadda qalan Leyla xanımdan fərqlidir. Özünüz deyirsiniz, bilirsiniz. Əgər belə deyəm, mən hətta birinci reaksiya şok. Mən şok qəzətdəyim. Çünki əlbəttə ki, mən başa düşürdüm ki, o bilirsiniz, mübariz qadındır, amma incə qadındır. Yəni, bu da var. Belə vəziyyətə düşəndə, mən başa düşürdüm ki, təsir edəcək var. İkinci gün mən gördüm, kapitan iki nəfərə o qalonikləri göz vurur. Mən isə belə edəm, belə şeylər. Onlar da mənə bir otağa salıblar və mənə hücum etdirlər. Mən də onları döydüm və axırda bunlar qapını vurdular, gəldi, nəkənlik açdı. Mən də biləyəmdik, çıxsınlar. Bizdə mən birini tanıyıram, Sovet küçəsində. Oğru, baxdılar ki, biz Qarabağda vuruşanıq, mən biləyəm də sənə o çağlayan adam kimdir? Həsən Qarabağda vuruşanıq, oğrusan. Arif bəy, indi bundan sonraki Leyla xanımın bağlı məhkəmədən gözləntiniz nədir? Bilirsiniz, belə deyək də, burada iki variant var. Ağıllı variant və qeyri məntiqli ağılsız hərəkət. Mən hakimiyyətdən danışıram. Çünki əslində bizim həbsimiz və ilk növbədə xanımın həbsi. Çünki mən realist, pragmatik insanım. Mən gözəl başa düşürəm ki, mən ilk növbədə aliməm. Mən o qədər, mən Respublikadan kənarda, yaxud qardasa belə də tanımış şəxs deyiləm. Belə deyək də, onun adı vardır. O, bir çox 64 beynəlxalq qurumların üzvü idi. Qadınlarla bağlı, hüquq müdafiə məsələlərlə bağlı. Üstəlik, yaxşı bilirsiniz ki, tez-tez dinləmələr edir. Yəni, bu hər şey Azərbaycana qarşıdır, həkmək qarşıdır. Mən olsaydım onların yerində. Bıraxar və həbs etməkdir. Əksinə, həkü salardım ki, bax, məni tənqid edirsiniz, ən böyük tənqidçi budur. O isə azadlıqdadır. Heydar Əliyev vaxtıdır, belə idi də. Həmişə o deyirdi ki, bax, mənə deyirsiniz ki, mən demokrat deyiləm, amma məni tənqid edirlər. Bu da azadlıqdır. Jurnalistlər var, qeyri hökumət təşkilatları var, üstəlik və hüquq müdafiəçilər danışırlar. Yəni, bu ağlı hərəkətdir, çünki bu Azərbaycanın xeyrinədir. Mən də sizə deyək ki, dekabr 21-də, bax, mənim yanvarın 12-də 60 il yubileyim idi, mən MTN-də qarşıladım. Mən biləyəm ki, mənim haqqında yazılar gedir, mənim haqqında verişlər gedir. Mən hələ özümü şişirtmirəm, bilirəm mən öz yerimi. İndi baxın, nə qədər yazılar olacaq xaricdə. Nə qədər verilişlər olacaq. Və mən dəfələrlə deyirik, əgər siz Azərbaycanın imic haqqında fikirləşirsiniz, onu indidən buraxın azadlığa ki, sonra sizin gibiniz özünü olsun. Bu sizin xeyrinizdədir. Başa düşün. Mən bunu izah... Həbsdə olanda Leyla xanım da sizin barənizdə yazdırdım əksiklar, sizə məksiklar yazdırdım. Xəbəriniz olurdu bunu? Yox. Asit, başa düşün, MTN nədir? Başa düşün. MTN-də sən... Sıraca yox. Mən küçədə tutublar. Məndə nə yox idi üzümü qırxmaq üçün, nə paltarı yox idi mən öz üstə bu şeyləri. Sonra hamısı oldu, gətiriblər. Bu da. Ayfə, sonuncu sual. Bu külək, nəsədən əsətən mən indi əlləri məsələm dinlə. Ümumiyyətlə, Arif bəy, necə hesab edirsən? Azadlığınız nəyə sayəsində mümkün oldu? Bu günləri sizin azadlığa çıxmaq olur. Hesab edirəm ki, yəni
söz dinləmələr ki, xaricdə gedir. Axı, görür kimsə yuxarıda hakimiyyətdə. Başa düşdü ki, vəziyyət onlara xeyrinə deyil. Yaxşı, siz yaxşı bilirsiniz ki, Qarabağın bağlı dinləmələ olacaq. Siz yaxşı bilirsiniz ki, deməli, hələ seçkilərlə bağlı məsələlər olacaq, çox şey olacaq. Və mən yaxşı bilirəm ki, hələ bir şey mənə çox xoş idi ki, mən qorxurdum ki, ermənilər bunu istifadə edəcəklər. Bu da var da, ermənilər, mən istəmirdim ki, məsələn, uzaq üçün bizim həbsimizi ermənilər istifadə etsinlər. Bu real variantıdır. Amma onların başları görünür, o, nədir, qondarma binasında bağlıydı. Amma kim qaranti verir ki, indi, bax, bu il. Ha, onlar da yavru oldular. Kim gəldi Putin'dən başqa bir dəyətlədə olandı. Yəni, söhbət bundan gedir ki, ola bilsin ki, vəziyyət, yəni, əgər ən yaxşı variant, əgər Leyla xanımı bıraxsınlar. Beləmədi, beynəlxalq təşkilatlar yetənəcəyi müdafiə eləmədi. Bir onu soruşmaq istəyirəm, siz nə fikirləsiniz? Və bir də ki, ümumiyyətlə, dostlar sınaqdan çıxdı mı bu müddətdə, həbsdə olduğunuz müddətdə? Əgər siz sual verirsiniz ki, dostlarla bağlı bizim ümidlərimiz üçə çıxılmışdır, yaxud. Mən belə deyirəm, kimə biz inanırdıq, onlar kişi kimi apardılar. Kimdən biz gözləmirdik heç nə, onlar satdılar bizi. Bax, cavab belə olacaq. Amma ən yaxşı variant odur ki, kim satdı bizi, biz onlardan onsuz da heç nə gözləmirdik. Biri var, hətta yaxın qohumlar. Yaxın qohumlar satdılar. Pridaça gətirən kimdir mənə? Azad Sazadı. Mənə də Leyləyədir. O mənim qohumumdur. Bax, siz buna fikir verin. Mən biz fikir verim ki, vəkil dedi, bir qohum zəng elədi vəkilə, yarım saat ərzində danışırdı ki, onun böyük Heydar Əliyevə hörməti var, hakimiyyət belə, yarım saat danışırdan sonra başı soruşdu ki, Arifin vəziyyəti necədir? Bu da deyir ki, adam kişi olar. Sən Arifə görə zəng edirsən, yoxsa nədən qorxusun? Bunun başında çünki o qorxaqdır. Və simboli gəlməzdir. Heç olmazsa peri daha çətirəşir. Söhbət bundan gedir. Amma mən çox şadam ki, kimə biz ümid edirdik, onlar satmadılar və əlbəttə biz onlara minnətdarıq. Biz gəldəndir, mən də Leyla. Və mən çox istəyərdim ki, Leyla yaxın vaxtlarda çıxsın azadlığa. Söhbət bundan gedir ki, mən istəyirəm ki, çıxsın azadlığa. Vəziyyətim pisdir. Mənim vəziyyətim nisbətən yaxşıdır. Və mən hətta hesab edirəm ki, məni azadlığa bıraxmağa ədələtsizdir. Çünki adalət nəminə onu bıraxmaq, məni yox. Məni sonra, mən heç olsa dözəm. Onu isə bıraxmadılar. Saxladılar Rikavrın getisinə, bu havada, zonada vəziyyət inandırarsa o qədər yaxşı deyil, mən bilmişəm, görmüşəm. Qalmışsam 3 gün kürdü xanda, mən görmüşəm çox, elə şeyləri görmüşəm ki, dəhşət. Yəni, həbsdə aparıblar, yəni ki, məkəzinə inandıraq yolda. Maçdağıdan dəli xəna var. Dəli, əlində sənə. Boş dəli. Sovet dövrə. Boşca yazıb bakı. Maçdağda şizofren. Biri spidlə, biri narkoman. Yəni, vəziyyət belə də yaxşı deyil. Çox sağ olun. Çox sağ olun.